Sabahlarınız xeyirli olsun dostlar. Mətbəx rubrikası mən Günel ilə başladıq. Bu günlər sizə yenə Etnoxanədən restorandan səhər yeməyi təqdim edəcəyik. Bu gün nə hazırlayırıq? Bu gün hazırladığımız yağlı xəmirdə sobada bişəcək adıyatdan çıxdı. İmişdik. Yağlı xəmirlərdə ətli kökələrimiz olacaq. Biz onları sobada hazırlayacağız. Yağlı xəmir içiyi üçün qovrulmuş ət lazımdır. Bircə yumurta, şüyür, yəni soğan da əlavə eləmək olar, göy soğan. Amma yəni bu səhər naharına görə biraz soğandan uzaq dururuq. Və holland pendiri, rəndələnmiş holland pendiri. Yumurtanı xırda-xırda doğruyuruq. Ondan sonra qovrulmuş ətlə birlikdə qarışdırırıq və belə başa düşdüm ki, xəmirimizin içərisinə dolduracağıq bu içliyi. Neçə dəqiqə bişəcək Həlimə xanım? 15 dəqiqəyə, 180 dərəcədə 15 dəqiqə. Çox qısa bir müddətdə 15 dəqiqə və onu da qeyd edeyim ki, hazır xəmirdə istifadə eləsiniz, daha tez alınar. Çox rahat, eyni zamanda da görək dadı hələ necə alınacaq, ondan sonra qərar verərik. Xəmirlərimiz hazır, indi isə sobaya. Getdik sobaya. Getdik. Çox dadlıdır. Amma çox istəyirəm. Bütün boğaz yollarım yandı. Bizə baxdığın üçün təşəkkürlər, hazırlayın, nış olsun. Sabahlarınız xeyirli olsun.